44 günlük vətən müharibəsinin yaratdığı daha bir gerçəklik də budur ki, tezliklə ən azı yaxın illərdə miqyaslı müharibə olmayacaq. Rusların heç vaxt heç vaxt demə məsələnin də yeri var. Üstəlik nəzərə alsaq ki, Bakının təklif və təkidlərinə baxmayaraq Ermənistan rəhbərliyi sülh razılaşmasından qaçır, hər fürsətdə təxribatlar törədir. Bu da Qarabağda da iki ölkənin sərhədində də gərginliyin alovlanması riski yaradır. Doğrudur, qələbənin yaratdığı xoş emosiyalardan ayrılmaq da çətindir. Hər səhər düşünəndə ki, Qarabağdakı hər iki mənada qəlbimiz Şuşada daha işğalda deyil. Günlər, aylar keçəsə də bu sevinci doya-doya yaşamaq istəyirsən. İstəsən başqa gerçəklikləri göz ardı edib Qarabağda yenə müharibə olacaq, ordumuz İrəvana girəcək kimi toy havalarına lap qol götürüb oynamaq da olar. Baxıram, bəzi tanımış ekspertlər də yeni mümkün müharibə haqda elə rahat danışırlar ki, sanki bu PlayStation-sə uşaq oyuncağıdır. Puşkiş. Müharibənin necə ağır nəticələrinin olduğunu Azərbaycan canında iki dəfə hiss edib. Birinci Qarabağ müharibəsində məğlub, ikinci Qarabağ müharibəsində isə qalib kimi. Hər iki müharibədə ağır itkilər vermişik, son vətən müharibəsində şəhid olanların anabacılarının nişanlılarının göz yaşları hələ qurumayıb. Bir çox analar yarıcan qalmış qazi övladlarının acılarını onlarla bərabər yaşayırlar, elləri var ki, övladı 8 aydır itkindir. Övladları hərbi xidmətdə olanlar da çoxdur. Müharibədən sonra onların da ürəkləri daha çox səksəkəlidir. Düşmənin atdığı hər xain güllə onların analarının ürəyinə sıxılmış kimidir. Ən azı bu səbəblərdə rahat evlərində oturub cəmiyyətə xoş görünmək üçün müharibə olacaq deyəndə bu gerçəkləri göz ardı etməyək. Onların deməyi ilə əlbəttə müharibə olası deyil, dövlət işinin də reallığı da bilir. Amma bu müharibə pafosunun indilikdə qəti yeri yoxdur. Sözü güllə kimi atanda gərək onun kimləri yaralaya biləcəyini də nəzərə alasaq. Azərbaycan-Ermənistan sərhəddində müharibə ehtimalından başlayaq. Baş verən son gərginliklər, intensiv atışmalar Qarabağda ağır mənəvi psixoloji zərbə almış ermənilərin yalnız özünü qoruma instinkti ilə izah etmək olmaz. Sərhədimiz sentyabrın 27-sinə dək Ağcabədi postunda indi ordumuz gedib Göyçə Gölü Gənşərinə çıxıb haqqımız olan bir qarış torpağımızı istəyir sərhədlərin razılaşdırılmasına və bundan sonra sülh müqaviləsinə tərəfdarıyıb. Eseri görbəqor olanda iki qarşı-qarşıya durmuş ölkənin sərhədlərini razılaşdırmaq imkanı olmayıb. İki ay əvvəl qırğızlarla taciklər arasında sərhədə qan su yerini axdı, amma geniş miqyaslı müharibə olmadı. Sərhəd həssas məsələdir və az qalı 100 illik böyük Ermənistan xəyallarını bir dəfəli itirən ermənilər indi heç olmasa qalan əraziləri əlində saxlamaq istəyir. Bizim sərhəddə Ermənistana xüsusi ərazi iddiamız yoxdur, bunu vasitəçiliyini təklif edən Avropa İttifaqı da yaxşı bilir, əsas vasitəçi ölkə Rusiyadır. Sərhəddə gərginlik təkcə Ermənistanın işi deyil, erməni havadarları olan ölkələrin də burada birbaşa barmağı var. Konkret olar Fransa və Amerikanın. Biz o gerçəyi də qəbul etməliyik ki, indi Qarabağda da Ermənistan sərhəddində də süni gərginlik təkcə Bakıya qarşı yönəlməyib. Bu gərginliyə həm də qəlbin Rusiya eləcə də Türkiyə ilə hesablaşması kontekstində baxılmalıdır. Rusiyanın Qarabağ müharibəsində açar rolu oynaması Türkiyənin bizə açıq dəstəyi ermənipərəst qərbin də belini qırdı dünyanın dörd bir tərəfinə səfəlmiş erməni seçicisi yanında onların dillərini gödək etdi. Macronun da Bidenin də indi ortada daha çox tozluman etməsi əslində ermənilərin revanşist siyasətlərinin davamıdır. Qarabağda bir qələt edə bilmədilər, amma sərhəddə bizi təxribatları çəkə bilərlər, Rusiya erməniləri qoruya bilmir deyib, hətta Paşinyanın razılığı ilə öz sülh məramlılarını sərhədə yeridə bilərlər. Yəni sərhəddə müharibə ehtimalı Azərbaycanın Qarabağda müharibəsinə bənzəməz. Ermənistanla sərhəddə bizi vura bilərlər, bunun üçün bəhanələr tapmaq mümkündür. O səbəbdən gerçəklik bu ki, Azərbaycan Ermənistanla sərhəddə mümkün gərginlikdən yayınlanacaq, bizi atacaqlarsa biz də atacağıq, bizim əsgəri öldürəcəyiksə biz də onların əsgərini qəbərdəyəcəyik, amma geniş miqyaslı müharibəyə getməyəcəyik. Rusiyanı çox bəlalarda suçlamaq olar, amma sərhəd məsələsində Moskva bizimlə müttəfiq kimi görünür, çünki onlar da baş verənlərin gerçək səbəblərini bilməmiş deyil. Ermənistan Rusiyanın patronajlıq etdiyi kritik sərhəddəki konfliktə yenə cəlb edə bilmədi və onlardan əllərini bir dəfəlik üzdü. İndi fransız və amerikalı mavi dəbilgəlilərinin arxasınca düşüblər. Dünən axşam Azərbaycanın sərhəddə poğa qaldırıb yalanın arxasında duran niyyət də budur. Rusiya bunu görmür, gəlin bizi xilas edin. Fransa prezidentinin Ermənistana səfər ərəfəsi təxribatların daha da artacağını gözləmək olar, amma nə Macron sərhədə qoşun gətirəsidir, nə Amerikalı çox. Qarabağda müharibə ehtimalına gəlincə bu barədə spekulyasiyalar xeyli azalsa da yenə də var. Xan kəndinə girib dağıtmaq emosiyalarının yerini antiterror əməliyyatları ermənilərin ram edilməsi kimi daha real görünə bilən riktorika əvəz edib. Qarabağ ermənilərinə nə lazımsa Azərbaycan prezidenti deyir, həm də elə diplomatik tərzdə ki, trasel güllə kimi bir yerdən girib bir yerdən çıxmır, bədəndə fırlanır. Son olaraq Şuşa yüksəkliyinin kimdə olduğuna işarə edərək və Xankəndini nəzərdə tutaraq ayağımızın altındadırlar ifadəsi 5 antiterror əməliyyatına bərabərdir.
Bunu biz deyəndə ermənilərin tükü tərpənmir, prezident deyirsə, dərhal qarın ağrısına düşürlər, tərcümə edib qaçırlar Müsyö və Sem dayılarının yanına. Qarabağda bəzi problemlər cəmiyyətin sarahat edən problemlər qalır, amma müharibə bitib və Azərbaycan indən sonra quruculub.